Bu gün saat 18:30 radələrində jurnalist Teymur Kərimovun anası vəfat edib. Qeyd edək ki, jurnalistin anası qan xərçəngi xəstəliyindən əziyyət çəkirdi. Bir müddət öncə isə Teymur Kərimov anasının müalicə xərclərini qarşılaya bilmədiyi üçün Səhiyyə Nazirliyinin önündə paltarlarını satışa çıxararaq etiraz etmişdi. İşlənmiş paltarlar. İşlənmiş paltarlar, gəlin. Azərbaycan səhiyyəsi bizi sökübdü. Artıq evimizdəki paltarları satışa çıxardırıq. Bu aksiyanı keçirtməkdə məqsədim Azərbaycan səhiyyəsini bərbad hala salan Oqtay Şirəliyevə bir mesaj vermək istəyirəm. Hətta Oqtay Şirəliyevlə bərabər Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə müraciət edirəm və ona bir mesaj göndərmək istəyirəm ki, yəni onun təyin etdiyi Oqtay Şirəliyev Azərbaycan səhiyyəsini elə bir günə salıb ki, elə bir vəziyyətə salıb ki, insanlar artıq çörək tapmaq yox, artıq köhnə paltarlarını satışa çıxartmaq məcburiyyətində qalır. Bu aksiyadan sonra Səhiyyə Naziri Oqtay Şirəliyev jurnalisti məhkəməyə verib. Bugünə təyin olunan məhkəmə 10 iyun tarixinə də ki, təxirə salınıb. Gözlə, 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 gözl